قدرت یاری من سلام باد و الى یارواه المرحومین المغفورین المرحومین به حق مردین مرد الاخرین و به حرمت صورت اللطفات و تمام Allah rahmet eylesin. Hiç kimse benimce değil. Hangi adamdır? Kim ne yapar? Arzu kim? Şey mi yok? Bu çocuğa götür. Allah rahmet eylesin. Allah Cemil Efendi rahmet eylesin. Allah sizin dönemlerinize rahmet eylesin. Aziz bir hükümetsiniz. Allah yanında aziz olun. Allah sizin dönemlerinize rahmet eylesin. Allah ruhunu şad edesin. Amin. Allah cemiyet şehitlerimize ruhunu şad edesin. Allah rahmet eylesin. Cemiyet şehitlerimize. Amin. Allah cemiyet şehitlerimize rahmet eylesin. Amin. Amin. İlali İdrar kardeşim. Şehit balamız. Neşen. Doğum gündü. Allah merhaba olsun. Mübarek eylesin. Allah cemiyet şehitlerimize rahmet eylesin. Amin. Amin. Ha, benim bugünkü günde babamın 25 yaşı tamam olmadı. Beni tek koymadınız. Çok sağ olun. Allah bütün şehitlerimize rahmet eylesin. Başkanınızı değerli. Gözüm ol. Mühkem ol. Özün el anda. Mühkem ol. Şehitler alamazlar. Allah bütün şehitlerimize rahmet eylesin. Amin. Hacımla gelmişiz. Cennet olun, adını tebrik ediyoruz. Valideynlerine sabır diliyoruz. Allah valideynlere sabır versin. Şehitlerimize rahmet eylesin. Allah rahmet eylesin cemiyet şehitlerimize. Allah rahmet eylesin. Bu yanına aşağı bir yanına bakıp kendini yapıyoruz. Ehtar kardeşimizin mahvabın. Cennette olan adını diliyoruz. Allah cemiyet şehitlerimize rahmet eylesin. Amin. Allah ruhunu şad eləsin. Həsənov İlşən Etibaroğlu, Ağcabədi rayonunun Aşağı Qiyamadının kənd sakini 44 günlük müharibədə silaha sarıldı. Könüllü olaraq döyüşə gedib ərazi bütövlüyümüzün müdafiəsinə qalxdı. Və qalib qazı kimi geri döndü. Öz atasının anasını yanına qayıtdı. Bədənində qəlpə gəzdirərək yaşadı.
təəssüflər olsun ki, nəinki Azərbaycanda, hətta xarici dövlətlərdə belə onun müalicəsinin bir nəticəsi olmadı. Bir neçə müddət keçəndən sonra şəhadətə qovuşdu. Şəhadətə qovuşdu. Və Azərbaycanımızın ərazi bütövlüyü uğrunda, eləcə də hər birimizin namusunun şərəfini qoruyaraq şəhid zirvəsinə ucaldı. Allah ruhunu şad eləsin, bütün şəhidlərin ruhunu şad eləsin. Amin. Bütün şəhidlərin ruhunu şad eləsin. Eləcə də bax bu məzarlıqda indi gəldik Arzu qardaşımızın balasının Məhəbbəti Quliyevi də ziyarət elədi. Allah onların ruhunu şad eləsin. Çək qəbristanlığında uyuyan bütün şəhidlərimizin ruhu şad olsun. Bütün Azərbaycan şəhidlərinin ruhu şad olsun. Allah atasının arasına, eləcə də bütün şəhid atalarının ağlarına səbir versin. Və təklif etdiyiniz üçün də sizlərin hər birinizə təşəkkürümüzü bildiririk. Diğer kardeşim dediği sözlere koşuluram. Allah bütün şehitlerimize rahmet eylesin. Eytibar ata. Allah o güzel evladının bugünkü günün mübarek eylesin. Onlar ölümsüzdüler. Onlar her zaman yaşayacaklar. Necə ki imamlarımız yaşayır. Bizim şehitlerimiz de her zaman yaşayacak. Ve ben bir şehit kardeşi olarak her birinize öz teşekkürlüğümü bildiririm ki bizi heç bir zaman şəhid ailələrin tək qoymursunuz. Bugünkü gündə də bizim burada olmağımız yenə də o bizim birliyimizi bildirir. Allah rəhmət eləsin. Sağ olun. Sizlər də sağ olun ki, bunu bir tarifə götürürsünüz. Sağ olun, təşəkkür edirəm. Allah rəhmət eləsin. Fərz müəllimə də təşəkkürümüzü bildiririk. Aşağı Qəmaz kənd tam orta məktəbin direktoru. Allah razı olsun, Allah kömək olsun. Buyur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Elşənin timsalında, məhəbbətin timsalında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Bu günləri mən fəxr edirəm ki, ikisinə də, hər ikisinə də dərs demişəm. Mənim dərs dediyim şagirdlər və ən sevdiyim şagirdlər vətənim azadlıq uğrunda silaha sarıldı və vətənimizi yağı düşmənlərin tatlarından azad elədi. Bu müəllim üçün ən qürur verici, ən gözəl bir hissdir. Müəllimin bəhrəsi şagirddir. Şagirdin ki, ürəkli cəsur böyütmüsənsə, ona cəsur tərbiyə vermisənsə, deməli, sən əsl müəllim kimi qürurlana bilərsən. Bunlar məni qürurlandırdılar. Bu günlərim Elşənin doğum günüdür. Onun cənnətdəki doğum günü mübarək olsun. Allah Taala bütün şəhidlərimizə rəhmət eləsin. Bütün şəhid ataları, anaları qarşısında baş əyirəm. Allah bir daha şəhidlərimizə rəhmət eləsin. Amin inşallah. Amin inşallah. İlahi amin. Allahumma qbiril müminin vəl müminat vəl müslüminə vəl müslümat ələhiyyə minhum vəl amvat və ilə ruhil mərhumil məqbulil məlum Nəbi Həqq Nəbiyyə və alihi tahirin Nəbi Həqq Sürətil Mübarəkətil Fatihə mələsəl Allahümme sələlə Muhammed və alihi Muhammed Allahümme sələlə Muhammed Allah çevremizi rahmet eylesin, Allah bana şahit eylesin, Allah şehitlerimizi rahmet eylesin. Aziz ülkemizsiniz, Allah yanında hem de şehit zorlasınız. Allah çevremizi rahmet eylesin. Allah elimizi yolunda olsun, eskilerimizi, Allah ruhunu şahit eylesin. Cennette olan doğum günü mübarek olsun. Uzak başı için yazı oldu ya, arkayla. Otur. Bu çeşit üstlerimiz geçti. Kemal, otur. Çekil. Yer olsun. Çekil. Hayır. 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 Hayır.
Ha vay efendim, vay. Vay. Gel bakalım. Gel Allah razı olsun. Allah ruhunu şad eləsin, Allah insanın qəbul eləsin, Quranı hasil eləsin. Allah bu ocaqdan köçənlərin, bu kəndin, elin, obanın bütün ölənlərinə rəhmət eləsin. Hər birinizə də can sağlığı versin. Sağ olun.